Bütün ölkəmizdə, ölkəmizin hüdudlarından kənarda, o cümlədən də Xətai rayonunda müxtəlif silsilə tədbirlər həyata keçirilmişdi və bu tədbirlər bu gündə davam etdi. Bizim də Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyi, Azərbaycan Rəssamlar İttifaqı və digər təşkilatlar, o cümlədən də Xətai, bizim rayonun zərrəsində fəaliyyət göstərən Xətai Sənət Mərkəzindən birgə bu tədbirlər çərçivəsində bir neçə ay bundan öncə Azərbaycanın adında rəsm festivalı elan edilmişdi və bu günlərdə artıq demək olar ki, bunun yekununa gəlib çatmışıq və belə bir format düşünüldü ki, deməli, canlı rəsm əsərlərinin yaratması, canlı uşaqlarımız canlı şəkildə bunu deməli, bizə nümayiş etdirsinlər, göstərsinlər. Onun üçün də belə qərara gəlindi ki, bizim rayon icra hökumətinin qarşısında bu formatda bu tədbir. Son illər mən istəyərdim, deyəm ki, Xətai Sənət Mərkəzində, Mədəniyyət və Turizm Nazirliyində, Xətai icra hökumətinin bir yerdə il boyu bir çoxlu sərgi yapmışam. Və bu sərgi çox maraqlı ona görə ki, bu musiqiyədir Azərbaycanın. Yəni, hər bir bala, hər bir uşaq öz tarixini, keçmişini bilməlidir. Xətai Sənət Mərkəzi ilə birlikdə Xətai rayon icra hökumətinin Mədəniyyət Nazirliyinin, Rəssamlar İttifaqının birgə təşkilatçılığı ilə bu Azərbaycanın Respublika Uşaq Rəsm Festivalı bir neçə müddət bundan öncə başlamışdır. Respublikanın bütün şəhər və rayonlarını əhatə etmişdir. 700-dən çox uşağın qatıldığı bu müsabiqədə 1600-ə yaxın əsərlərin arasından bir müddət öncə seçilmiş əsərlərdən ibarət sərgi təşkil olunmuşdu Xətai Sənət Mərkəzində. İndi isə bu həmin yekun sərgidən seçilən 31 nəfər uşaq bu festivala qatılıbdır və festivalın bağlanış mərasimi onların iştirakı ilə baş tutur. Bu gözəl tədbiri təşkil elədiklərinə görə Xətai Sənət Mərkəzinə təşəkkürümü bildirmək istəyirəm. Onlar bu tədbirin böyük ağırlıq yükünü üzərlərinə götürüblər və onlar hər zaman bu cür tədbirlərin təşkilində həm təşəbbüskər qismində, həm də təşkilatçı qismində yaxından iştirak edirlər. Kiçik rəssamlar tarifləndirmə prosesində iştirak edirlər. Muzeylərə yedirlər, idmançılarla görüşürlər. Yəni, bu aramız onlar ötürdü ki, bizim Azərbaycan gəncləri, 21-ci əsrin gəncləri
zəngin mənəviyyatla görüşürlər. Ən azından biz paralarımızı düşünməyə öyrədirik. Onlar düşünə bilirlər. Onlar düşünməklə də özlərinin fantaziyaları artır. Onların vətənpərvərlikləri artır. Və mən buna görə bu tədbirin bütün iştirakçılarına, təşkilatçılarına çox minnətdaram. Çox sağ olsunlar. Bu rəssamlıqdan çox bizim paraların inkişafına xidmət edən bir tədbirdir. Mən öz təşəkkürümü bu gənc uşaqlara bildirirəm. Bilirsiniz ki, bu gənclərin, bu cavanların, bu məktəbdə təhsil alan uşaqların, bunların sənətləri və bunların qabiliyyətləri bugün burada görsənilir. Hərəsi öz zövqünə görə və öz fikrinə görə, düşüncəsinə görə bugün rəsm işləri işləyirlər. Siz bilirsiniz ki, Azərbaycan Xalq Cümhuriyyətinin 100 ili münasibəti ilə bağlı Azərbaycan bugün Azərbaycanın Respublika Uşaq Rəssam Festivalı günü keçirilir və bugün də mən belə hesab edirəm ki, bu festival axşam saatlarında yekunlaşacaq və onlar qiymətləndiriləcək. Ona görə bu münasibətlə sizləri təbrik edirəm. Mən bu münasibətlə bugün burada keçirilən tədbirlərlə bağlı Mədəniyyət Turizm Nazirliyindən və bizim Xətai İncəsənət Mərkəzindən və bizim Xətai İcra Hikməti işçilərindən, hörmətli millət vəkilimizə öz dərin təşəkkürümü və minnətdarımı bildirirəm. Və sizləri də bugün təbrik edirəm və sizlərə uğurlar arzulayıram. Sağ ol. Şarkı yok et, şarkı yok et.
təxminən 700 uşağın, 700 nəfərin arasından seçilən uşaqlarsınız siz. Və hər birinizin valideynlərini də, sizi də təbrik edirəm ki, bu nailiyyətə nail olmuşsunuz. Bu, həqiqətən də sizin üçün, sizin həyatınızda və sizin yaşınızda böyük bir uğurdur.